Allah Şakir Paşazadə, Azərbaycanda inanclı olduğu üçün həbs edilən adam görməmişəm. Azərbaycanda inancsız adam yoxdur. Ona görə hər gördüyü işin hesabatını verməlidir. Cəzası varsa dövlət tərəfindən cəzası verilməlidir. Yoxdursa da verilməyəcək. Dövlətin qanun qaydası var. Azərbaycanda mən inanclı olaraq tutulan adam görməmişəm. Əgər insan səhv edirsə, o səhvinə görə tutulur.